Şuşada su ve kanalizasiya xətlərinin bərpası işleri devam etdirilir. Hazırda gördüğünüz gibi Azər Su Asıq Səhmdar Cəmiyyətinin əməkdaşları burada işğal dövründə ermənilər tərəfindən dağıdılmış kanalizasiya quyularını bərpa edirlər. Şuşada görülən işlərlə bağlı məlumatı bizə Azər Su'nun mühəndisi İlqar Salahov verəcək. İlqar, xoş gördük. Hazırda hansı işlər görülür və mən bildiyim qədər Şuşa artıq 24 saatlik su ilə təmin olunur. Xoş gördük sizləri. Biz Azər Su Səhmdar Cəmiyyətinin nümayəndələri olaraq noyabr ayından biz burada fəaliyyətə başlamışıq. İki mənbədən gələn suyumuzu tam bərpa etmişik. Zarısı kəndindən bir də Kiçik Kirs dağlarından gələn su. Hal-hazırda Şuşada 24 saat su var, təmin olunubdur. Yaşayış olunan binalarda hal-hazırda sular var. Olmayan binaları vaxtı-vaxtında araşdırılır, su axıntılarının qarşısı alınır. Hal-hazırda biz İşğal ərzində, dövr ərzində dağılmış quyuların, kanalizasiya lüklarının yenidən bərpası ilə məşğuluq bu qədər. Dağıdılmış o, siz dediniz, o quyular çoxdur mu? Bəli, 5-6 dənə var idi hal-hazırda. Onların bərpası dünən də məşğul olmuşuq. Bu gün də inşallah bir dənə lükumuz qalıb, onu da təmir edib başa çatdıracaq. Uğur arzulayıram sizə, sağ olun. İndi operatorumuzdan xahiş edəcəm. Yorulmayasınız, uğurlar. Qeyd edim ki, gördüyünüz bu bina keçmiş Şuşa meymanxanasıdır. Ermənistan Silahlı Qüvvələrinin Şuşanı işğal etdiyi dövrdə buradan otel kimi istifadə ediblər. Hazırda otelin bərpası işləri aparılır və otelin üzərində işğal dövründə qondarma bir ad var idi, yazı var idi. Artıq o yazı yoxdur və bina bərpa olunur, təmir edilir və yeni görkəm aldıqdan sonra öz adı meymanxanaya qaytarılacaq və beləliklə qondarma ad tamamilə unudulmuş olacaq.